Dostlar, kendisiyimden həyat bilgisine ait keçirilən izahını verəcəm. Gəlin, baxaq. Kollektivə ait xüsusiyyət deyil. Şagirdlərin ən çox böyük səhvliyə etdiyi hissə burada deyil sözün görmür. Kollektivi görən kimi deyir, mehribanlığı götürür ya yardımsevərliyi götürür. Ama burada deyil sözü var. Bəli, kollektivlik, kollektivə ait xüsusiyyət, mehribanlıq, yardımsevərlik var. Ama kobudluq yoxdur. Bizdən də deyil istəyir. O zaman B variantıdır. Avtobusa nə etmək olmaz? Bunu oxuyun, zəhmət olmasa. Testlərdə bunlara diqqətli olun. Yerləri zibilləmək. Olar, olmaz. Düşənlərə yol vermək. Bəli, olar. Yaşlılara yer vermək. Bəli, olar. Ancaq yerləri zibilləmək qətiyyən olmaz. Gün rejimi nədir? Vaxt düzgün bölmək. Bəli. Uşaqlarla oynamaq. Xeyir, televizora bax. Gün rejimin içində bunlar yazılır. Ama bu ne için edirik gün rejimini? Vaxtımızı düzgün bölməkdən ötürü. Məktəb qaydalarını harada əməl etməliyik? Küçədə, məktəbdə, evdə harada riayət eləyərik? Əlbəttə ki, məktəbə, məktəb qaydasına, yəni məktəbin özündə. Birlikdə yaşayan və bir-birinə doğma olan insanlara nə deyilir? Dost, ailə, qonşu. Uşaqlar, bir-birinə bax, doğma sözü var, bir də birlikdə yaşayan. Qonşunla bir yerdə yaşayırsan, dostunla bir yerdə yaşayırsan. Doğma, yəni qan bağı, qohumluğu olan ailə olur. Kim ailə üzvü deyil, zəhmət olmasa deyil sözünə fikir verin. Ata, həkim, ana. Ana ilə ata ailə üzvümüzdür, amma həkim ailə üzvü deyil. Şəkildə verilmiş şagird nadan, kollektiv, fərd və qrup. Bu fikir verdim, bu sualda uşaqlar daha çox çətinlik çəkdilər. Uşaq tək başınadır. Kollektiv çox adama deyilir. Kollektivdə çoxalır. Məsələn, sinifimizdə bir kollektivdir sizdə. Ananatan iş yerində bir kollektivi var. Düzdə çoxlu adamlar olur. Yəni, harası 20-30-40 nəfər olur da. Fərd tək başına olur bir dənə adamda. Qrupda 3-4 nəfər olur. Qrupdur. Kollektiv daha çoxdur. Bizə də uşaq bir dənədirsə, fərd olacaq. Yatmazdan əvvəl nə etmək lazımdır? Torpaqla topla oynamaq. Niyə yazmamışdan qabaq topla oynayayım? Dişlərimi fırçalamaq, bəli. Ev niyə dağıdım? Diqqətli oxusuz, yəni asan testlərdir. Hansı hava nəqliyyat vasitəsidir? Hava, yəni göydə uçan. Hava sözünə diqqətli olaq. Əlbəttə ki, təyyarə olacaq. Nəqliyyat növləri hansıları idi? Yer üstü, yer altı, hava və su nəqliyyatı. Hava deyirsə, hava şəklinə baxın ən azı. Su nəqliyyatı istəyir. Suda üzən nə olacaq? Qayıq, gəmi. Hansı yer altı? Yerin altındadır, yəni gəzir. Yerin altında gün. Hansı şəkildə yerin altındadır? Əlbəttə ki, qatar. Yer üstü, yəni yerin üstündə gəzir. Təyyarə, vertolet göydə uçur. Gəmi suda üzür. Ambulans olacaq ki, yerin üstündə gəzir. Gün rejiminizə səhər yuxudan qalxdıqdan sonra etdiklərinizə aid deyil. Səhər yuxudan qalxdıqdan sonra idman eləyirəm, dişlərimi fırçalayıram, bəli. Amma qalxan kimi oyuncaqla oynamırıq ki. Səhər yuxumuzda bizi qaldırmağa nə köməkdir? Televizor xeyir, kompüter xeyir, zəngli saat. Bu şəkilə baxırıq. Burada nə var? Şəklə diqqətlə baxsaq, bu uşaq alma yığır, bu uşaq armut yığır, bu da gavalı yığır. Və bu uşaq da onların yığdıqlarını daşıyır. Fərdi iş, kollektiv iş, cütlə iş. Cütlə iş iki nəfərdir. Fərdi iş tək başınadır, kollektiv çoxdur. Burada çox adam var, hamı müəyyən bir işi görür və bir yerdə bir işə bir amala işləyirlər də kollektiv iş olacaq. Keçək indi digər fənlər. İndi isə musiqiyə baxaq. Biri dövlət rəmzidir. Him, Bakı, Buta. Dövlət rəmzlərimiz hansıydı? Himnimiz, gerbimiz, bayrağımız. Himnimizin musiqisi kimə aiddir? Ağabacı Rızayeva, Üzeyir Hacıbəyev, Oktay Zülfüqarov. Əlbəttə ki, himnimizi açsanız kitabda, bütün kitabların ön səhifəsində himnimiz var və onun musiqi sözləri kimə məxsusdur? Musiqisi Üzeyir Hacıbəyev, sözləri Əhməd Cavada. Hər bir ölkənin əsas mahnısı necə adlanır? Marş, himn, layla.
Əlbəttə ki, biz görürük bütün tədbirlərin əvvəli və məktəbə də girəndə ilk oxuduğumuz nə olur? Əlbəttə ki, him. Musiqini necə dinləməliyik? Yoldaşlarımızla danışmalıyıq, sakitliyə riayət eləməliyik, diqqətimiz başqa yerdə olmalıdır. Musiqi dinləyərkən sakitliyə riayət etmək lazımdır. Himnimizin sözləri kimi məxsusdur? Bayaq dedim, əlbəttə ki, Əhməd Cavada. Mahnı nədir? Musiqi janrı, rəsim əsəri, idman növü. Mahnı əlbəttə ki, musiqi janrı. Mahnının ifa qaydalarına aid deyil. Qamətimizi düz saxlamalıyıq, bəli. Mahnını ifadəli oxuyun. Bəli, yemək yeri oxuyun. Yemək yeri necə mahnı? Ağzımıza yemək ola ola. Mişal mahnısı kimə aiddir? Ağabacı Rızayeva, Əhməd Cavad, Üzeyir Hacıbəyev. Əlbəttə ki, Ağabacı Rızayeva. Mahnın davam etdi. Mişal mahnısı vardı. Ay, Mişar. Tələs, Mişar. Mişar nəyi kəsər uşaqlar? Kağızı, taxtanı, dəmiri. Yəni, heç mahnını bilməsəz belə məntiqlə, əlbəttə ki, dağındanı. Bu, Mişal mahnısının nəqarəti idi. Laylalar nə vaxt oxunur? Hamımızın anası uşaq vaxtı bizə mütləq ki, layla oxuyubdur. Neyinir, layla nə vaxt oxudur? Əlbəttə ki, uşağı yatızdıranda, yuxuya getsin deyə. Ana şirin-şirin oxuyur ki, balası yuxuya getsin. Əmək mahnıları nə vaxt oxunur? Məyyəm, əmək iş deməkdir uşaqlar. Hər hansı bir işlə məşğul olanda, kitabda var keçmişsiz. Əməklə məşğul olanda, yəni bir iş görəndə, müəyyən bir iş görəndə. Mişar mahnısı hansı növə aiddir? Mişar da taxtanı doğruyur, kəsir. Dülgər də həmin adam. Dülgərin işi nə ola bilər? Layla yox. Ana deyir ki, vətənpərvər yox. Əmək mahnısı olacaq uşaqlar. Dostlar, indi keçirəm növbəti kesiqim. Texnologiya ikinci sinif kesiqi. Hansı məktəbə aid olan əşyadır? Dəftər, pozan, ütü, tozsoran, qayçı, iynə. Əlbəttə ki, məktəbdə biz neyinirik? Məktəbdə dəftər, pozandan istifadə edirik. Bitkilərə nə verməsək? Solar, su, torpaq, toxum. Uşaqlar, ümumiyyətlə, susuz bitkilər qala bilməz. Yaşaması mümkün deyil. Hansı məişət əşyasıdır? Mişar, soyuducu, çəngəl. Məişət avadanlıqlarına nə gedir? Paltar, yan. Məişət sözü ümumiyyətlə uşaqlarda çəkir. Yəni, bizim necə deyək, gündəlik həyatımızda, işimizdə bizə yardımcı olan nə olacaq? Əlbəttə ki, soyuducu olacaq. Soyuducudur, paltar, yandır, tufoqadır. Xalı rusca dilə soyuducudur. Sonra televizordur, məişət əşyasıdır. Sonra məsələn, kondisionerdir. Bunlar məişət əşyaları sayılır. Gigiyena qaydalarına aid deyil. Dişləri fırçalamaq, əlləri yumaq, dişlərinizi fırçalamaq bəli, əlləri yumaq bəli. Rəsm çəkmək ona aid deyil. Biri taxtadan hazırlanan əşya deyil. Stol taxtadan hazırlanır. Parta taxtadan hazırlanır. Amma əlcək ipdən hazırlanır. Hansı yemək ləvazimatı deyil? Çəngəl bəli. Qaşıq bəli. Amma pendiri yeyirik. Ləvazimat deyir burada. Baxın. Ləvazimat yəni əşya. Bitkilərə qulluq edərkən hansı vasitələrdən qulluqdan söhbət gedir? Qulluq nədir? Yəni, məsələn, dırmıqlayırsan, dırmıq. Bel, sonra belləyirsən dibini su səpən və s. Yəni, yerini deyilirsən, dibini belləyirsən, dırmaqla eşirsən, sonra su səpənlə su tökürsən və s. Yemək zamanı qaşıq hansı əllə tutular? Sol, sağ, iki əllə, əlbəttə ki, sağ əllə. Yemək yeməyə başlandı ilk olaraq nə etməliyik? Çinməliyik, əllərimizi yumalıqdır, namusu tutmalıq. Əlbəttə ki, birinci əllər yuyulmalıdır. Hansı gigiyena qaydasına aiddir? Əlləri yumaq, palçıqla oynamaq, evi çirkləndirmək. İki dənə beynəci, palçıq, evi çirkləndirmək gigiyenaya aiddir. Amma əllərimizi yumaq, bəli, gigiyena qaydalarına aiddir. Deməli, rəssam insandır. Nə insan? Heykəllər yaradan, heykəl tıraş adlanır, xeyir. Musiqi bəsələn, musiqiçi adlanır, xeyir. İncisənət əsərləri yaradan, bəli. Quaş boya nədir? Quaş vardı, bir də akvarel vardı. Quaş qatıydı. Akvarel amma su qatırdıq. Quaş qatıdır, sudan az istifadə olunur, bəli. Yapışqandır, sudan istifadə olunur, xeyir.
Şəffafdır, suda çox, sudan çox istifadə olunur. Xeyr, yanlış oldu. Deməli, doğru cavab A-dır. Əsas rəngli karandaşlarla boya. Boyayaq. Əsas rəngimiz qırmızı, sarı, mavi rəngi idi. Qırmızı. Sonra sarı. Daha sonra mavi. Getdi. Sarı. Mavi. Bu da qırmızı. Bax, belə rəhləyəcəksiniz. Kitabına baxın. Kitabınızda var. İsti rəngli karandaşlarla boya. İsti rənglərimiz hansıydı? Günəşi xatırlayın da. İsti rəng deyəndə nə nəzərdə tutulurdu? İsti rənglər soyuq. Soyuq buzlu, isti rənglər isə alovu xatırladır. Buz və alov. Bizə indi lazımdır nə? İsti rənglər. Qırmızı. Qırmızı, sonra sarı, yəni narıncı. Bir də narıncı qəhvə. Məndə qəhvəyə yoxdur. Narıncı rəngdən istifadə edərsiniz ya da qəhvəyi rəngdən. Alovun rənglərini xatırlayın. Soyuq rəngləri. Soyuq rənglərə baxaq. Soyuq rənglər hansı idi? Mavi. Görə məndə tonlar olacaq. Sonra yaşıl. Mavin tündü və açığından da istifadə edə bilərsiniz. Hər ikisi olar. Bir də rozu. Bunu biraz daha açığım. Bu şəkildə istifadə edirsiniz. Hansı iki rəngi qarışdırsan, nə rəngi alınır? Yaşıl rəngi alınır. Yaşıl rəngi düşünün, nə ola bilər? Yaşıl biraz maviyə çalır, düzdür. Deməli, mavini biraz mavi rəngi. Bax, mavi rəngi çəkdik elə. Biraz sarı rəng qatsaq mavini. Özünüz yoxlayın, bir dənə karandaş götürün. Görəcəksiniz, yaşıl rəngdədir. Daha sonra payızın rəngləri hansılardır? Payızda fəsildə necə olur? Yarpaqlar nə olur? Xəzan olur, saralır, yerə tökülməyə başlayır, qızıl rəng almağa başlayır. Qırmızı, sarı, ağ, mavi, yaşıl, çəhrayı. Əlbəttə ki, qırmızı, sarı olacaq. Hansı iki rəngin qarşılığından narıncı alınır? Narıncı sarının biraz tündüdür. Narıncıdan biraz daha tündünə rəngdir qırmızı. Deməli, qırmızı rəngin üstünə biraz sarı. Nə olacaq? Narıncı olacaq. Bayaq da burada da dedik ki, mavinin üstünə biraz sarı eləsək, mavinin üstünə biraz sarı eləsək, yaşıl rəng olacaq. Bayaq əsas rənglər nə dedik? Qırmızı, sarı və mavi. Bu üç rəngdən digər rənglər alınır. Tonlaşdırılır da daha doğrusu. Aşağıdakılardan hansı isti rəngdir? Qırmızı, yaşıl, göy. Əlbəttə ki, qırmızı rəng. Aşağıdakılardan hansı soyuq rəngdir? Yəni, buz rəngi. Yaşıl, qırmızı, sarı. Əlbəttə ki, soyuq olan yaşıl rəng sayılır. Hə dostlar, bugünlük bu qədər. İndi birazdan riyaziyyatla da Azərbaycan dilinin videosunun izahını çəkəcəm.